Salam dostlar. Dünənləri axşam mənə bir xəbər gəlibdi. Bunu mən buradan hamıya bildirmək istəyirəm. Həm də bu Baş Prokurorluğa və Daxişlər Nazirliyinə mənim bir şikayətimdir. Dünənki mənə gələn xəbər xəbərdarlıq təhdidlə bağlı. Deməli, dünən həm də mənim ayağıma güllə vurduqlarının 10 ili tamamdır. Ayağıma Nəsimi adlı polis 3 dənə güllə vurubdu. Dünənləri 10 ili tamam idi. Dünən 7-8 olardı. Deməli, atam balinisadaydı. Atamın 69 yaşı var, xəstədir. Atamı balinisadan çıxardıb gətiriblər ki, atamın deməli iştirakı ilə mənə bu xəbərdarlığı mənə etsinlər. Mənim bir qohumum, uzaq qohumum vasitəsilə. Deməli, mənə borcda olan polis mayoru Anar Əliyev, yəni onun 35.500 dollar mənə pul borcludur. Bu, deməli, mən ictimai şəkildə bunun adını çəkirəm. Mənə pulu nə təralıbdır, kimin qohumudur, onları deyirəm. Deməli, bu Zakir Fərəcovun qardaşı Möhbət Fərəcovun kürəkənidir. Məndən də pulu bu Zakir Fərəcovun iş yerinin qabağında alıbdır. Bu adamda ki, deməli, orada buna şərait yaradıbdılar. Mən ona görə adlarını çəkmişəm. Durduq yerdə insanın adını çəkmir ki. Deməli, Fərəcov, Möhbət Fərəcov mənə Türkiyədən xəbər göndərib ki, bu sözləri mənim qohumum vasitəsilə. Bunları Nizada gedin, mənim adımdan deyin. Deyin ki, bir də Zakir Fərəcovun və mənim Möhbət Fərəcovun, yəni adını çəksə, onu tutduracağıq, orada da türmədə də öldürtdürəcəyik. Bu bizim yüksək səviyyədə qohumluğumuz var. Deməli, Nicat da bilsin, hamı da bilir ki, deməli, Zakir Fərəcovun adını çəkən bir dənə Qubadlı İcra Hakimiyyətinin işçisi, onu biz tutturduq və türmədə öldürdük. Bunu hamı da bilir. Amma mən bilmirəm. Yəni, indi də bilmirəm. Bir dənə cinayəti də yəni etiraf edirlər. Yəni, bu mənim atamın və qohumumun yanında bax mənə dedikləri sözdür. Yəni ki, bizim adımızı çəkməsin bir də çəksə. Yəni ki, onu bizim vəzifəmiz var. Şərriyi tuttura da bilərik. Orada öldürtürə də bilərik. Bir də bizim adımızı çəkməsin. Deməli, burdan mən telefonum yoxdur. Mən 2 aydır telefonu işlətmirəm. Telefonda da məni yenə təqib eləyirlər, hədələr. Ona görə mən telefonda işlətmirəm. Zəng eləmədim. Yəni, burdan ictimai şəkildə deyirəm ki, bunlar belə deyir. Mən ona görə Möhbət adını çəkmişəm ki, mən birinci bilmirdim ki, o Möhbətin yeznəsidir. Çünki Anar Sifdə mən çoxdan tanıyıram. Başqa bir, məsələn, Beyləqan rayonunda məhkəmədə səhv eləmirəm, bir katibə qız var idi, onunla nişanlı idi, evli idi. Mən elə bilirdim. Anar özü mənə dedi ki, mən Möhbətin kürəkəniyəm. Mən inanmamışdım. Mən ona görə bu jurnalistlər mənim dediklərimi qısaldıb deyirlər. Mən Möhbətin adını ona görə çəkmişəm. Zakir Fərəcovun da adını ona görə çəkirəm ki, bəs onunla şərait yaradıb, onun iş yerinin qabağında məndən pulunu alıb. Yaxşı, məndən 35.500 dollar təkcanlar pul borcludur. Alladıbdır mənə. 10 ildə o pulu qaytarmır. Mənə 3 dənə güllə vurdular. Mən deməyim ki, mənim pulumu qaytarın. İstəməməliyəm. Əlbəttə ki, istəyirəm. İstəyəcəm də. Deməyim ki, mənə niyə güllə vurmusunuz? Güllə vuranın adını deməyim. Yəni ki, mən buradan yenə səslənirəm ki, buradan öz etirazımı bildirirəm ki, bax, o elə insanları, elə cinayətkarları prezident onları vəzifəyə təyin edibdir. Və onların qoruması var, deməli himayə darlığı var, dövlətin vəzifəsinin adından belə öz şəxsi məqsədləri üçün istifadə edirlər, toxunulmazlığı var. Mən buradan Möhbətə də deyirəm, yəni çəkəcəm sizin adınızı, nə olubsa onu çəkəcəm, himayə eləyirsiniz. Çünki 4 il bundan qabaq da Anar mənə telefonda dedi, mən dərhal 102-yə zəng vurdum, bir də baş prokurorun qaynar xəttinə getdim şikayət verdim. İndi eyni təhdidləri də Möhbət oradan mənə göndərir. Yaxşı, mən Möhbətə sual vermək istəyirəm ki, mən istəməməliyəm pulumu, mənim pulumu ardavlar almamalıyam, istəyəcəm də. Sizi məni həbs eləməklə, öldürməklə hədələyirsiniz. Mən sizə nə pislik eləmişəm? Hə? Mən sizin qeyrətinizə, namusunuza sataşmışam.
ki, məni öldürmək istəyirsiniz. Dediyini eləməyən adam şərəfsizdir. Sən Türkiyədəsən, hə? Sən işsizi, axsaqqal deyilsin ki, siz kimsiniz? Hamınız cinayətkarsınız. Deyə, oradan da deyirsən ki, necə siyasi sığınacaq almaq istəyir. Mən siyasi sığınacaq almaq istəmirəm, mən Bakıdayım, sən almaq istəyirsən. Əgər elə olmasaydı, Xırdalanda, Sumqayıt yolunda, Abşeronda, Sumqayıtda bir elə obyektlərinizi alınızı satıb, qaçıb ora getməzdin. Sənin Azərbaycanda sizi kimi adamların hər gün həbs olma təhlükəsi var ki, elədiyiniz cinayətkarlığa görə, qanunsuzluğa görə hər an siz həbs oluna bilərsiniz. Sizə sığınacaq verə bilərəm, mən niyə sığınacaq istəməliyəm? Mən pulumu istəyirəm, haqq ədalət tələb eləyirəm. Mən sığınacaq istəmirəm. Mənə onlar hamısı onların sənədləri də var. Yan yenə də deyirəm, ora gedib o, dediyini məni şərriyib tutdum yanın, öldüm yəniyin, bax deyimisən, göndərmisən, 69 yaşında atamın yanında şahidliyinə mənə dedirdirsən, hə o sözü. Azərbaycandan bütün bu pulları uğrayıb aparıb ora dağdan sizsiz, siz gedir sığınacaq, sizə düşür, sizin pulunuz var, sizin burada həbs olmaq təhlükəniz var. Mənə niyə görə? Mən burada... Sən kimsən ki, sənin adını çəkən mənə sığınacaq verək? Ya Zakir Fərəcov kimdir ki, onu çəkən adını çəkməyindən sığınacaq verək? Elə olsa bütün günü prezidentin adını çəkirlər, elə onlara sığınacaq verərlər da. Mən sığınacaq nə deyim, mən öz pulumu istəyirəm. Çox böyük bir şərəfsizlikdir o dünənləri o göndərdiyin mənə bir şey. Çünki bir il bundan qabaqda gəlmişdi müvbət burada, yenə mən olduğum yerdə mənim daimla görüşmüşdü. Ona demişdi ki, bizim adımızı çəkib, nə bilim nə, borcu elə istəməzlər. Siz borc qaytaransınız, siz borc qaytarmırsınız deyə mən istəməməliyəm, mən öz halal pulumu da istəyirəm. Şikayət deyirəm, şikayət deyirəm, görünür onları yanıb incidirlər. Əlbəttə ki, sizin hamınızı bir gün tutacaqlar. Onu 100% bilin. Heç kim sizi müdafiə eləməyəcək. Heç prezident də müdafiə eləməyəcək. Kimə güvənirsiniz? Kimə? Cinayət eləyib kimə? Prezidentə güvənirsiniz?